axşamınız xeyir. Bugünkü ad gününə hamınız dəvətlisiniz. Belə ki, ön söz, son söz hamısı yubilyara məxsusdur. Bu arada hava da yaman məxşuşdur. Belə ki, havada sənət kokusu var. Möhtəşəm bir çalçağım var. Xalqın sevimlisi, xalqın sənətkarı, xalqın xalq artisti Mələk xanım Əyyubovanın şəninə hazırlıq. Hoş gördük. Hoş gözə gələk. Nə gözəl görüntüydü. Adam baxdıqca gözə oxşuyurdu. Nə əcəb ağ giyim. Nə əcəbsə ağ geyməmişəm. Biz əkiz bacıyıq. Biz həmişə rəngi tutuzdururuq. Bu dəfə bir veriş tez qabağa düşmüşəm. Yo, niyə? Məni görən kimi dondun ki, nə yaxşı ağ paltarımı giymişəm. Keçən dəfə geymişdim. Bizim ona görə qəlbimiz, ürəyimiz eynidir. Bəli, bəli. Mən ürəyim, qəlbim səndən eyni olmasaydı, heç zaman belə uyğun gəlməzdir. Dilara, ürəyin var olsun, çox qəlbin var olsun. Sizin kimi sənətkarlarımız çox var olsun. Sağ ol, Dilara. Gözəl mələk qanadlı qızlarımıza, Azəri Atəşi rəqs qrupuna, bədii rəhbəri Lətifə Bəlizadəyə sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olun, gözəl qızlar. Sağ olun, qızlar, çox sağ olun. Təşəkkür edirəm. Necə gözəl və... Bu qız kimdir? Bu qız kimdir? Kimdir? Bu qız xalqın sənətkarı. Öz də sevilən, seçilən sənətkarı. Sağ ol, aydılar. Sağ ol. Sən hər zaman, bax, yəni bizim çox dəyərli tamaşaçılar bizi izləyirlər. Bəli. Amma tərif üçün deyil, həqiqətən dəyəri verən insanın özü dəyərli olur. Çünki o dəyəri... Özün dəyərli olmasan, o dəyəri heç vaxt bilməzsən. Düzdür, düzdür. Ona görə çox sağ ol, Dilara. Sən siz hər sağ olun. Hər zaman, indi yox ki, sən ümumiyyətlə tək mənə yox, hər zaman öz dəyərini də bilirsən. Qarşındakının da dəyərini bilirsən. Ona görə ən sənə gözəl sözlər, bugün bütün sevgilərimiz, sayğılarımız, hörmətlərimiz sizə elin sənətkarınadır. Yaxşı ki, varsız, doğulmuşsuz. Bugün sizin şəhərinizə bir... Veriş hazırlamışıq. Tamaşaçılar, ekrana yaxın əyləşin. Heç yerdə heç nə yoxdur. Nə var, burada var. Xoş gəldiniz bir daha. Ara, geçsəz, bura gələsiniz. Bəli, bəli. Keçin əyləşin. Mələk xanım, gözəl xanım. Bugün sizi bol-bol təbrikə gələnlər var. İndi bura kim gəlir? Xanəndə, sevimli bəndə. Düşməz kəməndə, avazını sevərik, sən də, mən də, xalq artistimiz Teyyub Aslanov gəlib təbrikə. Həmişə demişəm toyunu görün, indi bu arzuma yetmişəm oğlum. Təzə gəlin, gəlməsin gözə gəlin Can deyib can əşidək, qədəmlər mübarək Xoş gəlib təzə gəlin, gəlməsin gözə gəlin Can deyib can əşidək, qədəmlər mübarək Bir zəncir
gəlməsin gözə gəlin Can deyib can əşidək qədəmlər mübarək Xoş gəlib təzə gəlin gəlməsin gözə gəlin Can deyib can əşidək Təzə gəlin, gəlməsin gözə gəlin Can deyib can əşidək, qədəmlər mübarək Xoş gəlib təzə gəlin, gəlməsin gözə gəlin Can deyib can əşidək, qədəmlər mübarək Xoş gəlib təzə gəlin, gəlməsin gözə gəlin Can deyib can əşidək, qədəmlər mübarək Xoş gəlib təzə gəlin, gəlməsin gözə gəlin Can deyib can əşidək, qədəmlər Maşallah, ay maşallah, necə gözəl ab-hava yaramdır. Xoş gəldiniz, gələn ayaqlarınız var olsun. Təşəkkür edirəm. Çox hoş oldu. Təbrik edirəm bir daha. Sağ ol, Teyyub, gələn ayaqlarım var olsun. Çox sağ ol. Dilara xanım bugün çox gözəl bir görsən gün. Allah canı sağ olsun. Doğrudan da çox gözəl. Bax, gəldim. Təşkil edir, güzəlliyim. Təşəkkür edirəm və qonaqları da Şaşırsan, həm də sevinirsən Qonaqları da özü çağırıb Və mənimlə o danışanda bilir ki, mən kimləri ürəyim istəyir Təbii ki, bu neçə gün ərzində çox bizim tədbirlərimiz olub Mənlə bağlı çox sənət yoldaşlarım var Onu da nəzər alıb, bilib ki, artıq ürəyimdə kimlər qalır Ona görə bugün ürəyimdə qalanlar Çoxdan çağırır, amma birinci dəfə də Yox, bugün ürəyimdə qalanlar gəlir Mən də ürəyimdə qalanlar gəlir bugün Xoş gəldiniz, buyurun əyləşin Allah razı olsun Mənə deyib ki, burada otur Mən orada otur Əyləşin, əyləşin, əyləşin İndi bura, bayaqlar dediniz ki, ürəyimdə qalanlar gəlir Mən də ürəyimdə olanlar gəlir Həqiqətən, buyurun Bura çox gözəl insanlar, çox gözəl sənətkarlar gəlib. Kim gəlsə yaxşıdır. Dostluqda möhkəm, sözü ötkəm, istəsək caz da oxuyar bərkəm. Hər işdə mahir, əməkdən artist Əliyev Zakir. Kökümüz, soyumuz, dünya türkləri birləşin. Birdir kökümüz, soyumuz, dünya türkləri birləşin. Birdir havamız, suyumuz, dünya türkləri birləşin. Birdir havamız, suyumuz, dünya türkləri birləşin. Ayrılıqlar dursun yetər Ayrılıqda çox şeytər Yubanmayın zaman bitər Dünya türkləri birləşir Ayrılıqlar dursun yetər Ayrılıqda çox şeytər Yubanmayın zaman bitər Kardeşin dayağı yandırın bir
yarağın, qardaş qardaşın dayağı, yandırın birlik çırağı, çatıbdır zaman sınağı, dünya türkləri birləşin, çatıbdır zaman sınağı, dünya türkləri birləşin. Ayrılıqlar dursun yetər, ayrılıqda çox şey itər, yubanmayın zaman bitər, dünya türkləri birləşin. Ayrılıqlar dursun yetər, ayrılıqda çox şey itər, yubanmayın zaman bitər. Tarix yaradıb türkümüz, qoy dünya görsün, birsiniz. Göstərin ki, siz kimsiniz, dünya türkləri, birləşin. Sədasında tarım, sazın, yeni tarixi siz yazın. Düşmənlərə, düşmənlərə məzar qazın, dünya türkləri, birləşin. Çox şey itər, yubanmayın zaman bitər, dünya türkləri birləşir. Ayrılıqlar dursun yetər, ayrılıqda çox şey itər, yubanmayın zaman bitər, dünya türkləri birləşir. Bravo, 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 bravo. Hoş geldin. Böyle güzel bir çağırışla, ismarışla, çok güzel sesinle, avazınla. Teşekkür ederim. Hoş geldin, var çok olasan. Sağ ol, hoş gördük Lara Hanım. Çok sağ olun. Yeni sezonunuz da mübarek olsun. Sağ olun. Xeyirli gelsin inşallah. Çok sağ olun. Güzel qonaqlarınız olsun. Həmişə ruhunuz yerində olsun. Sağ olun. Sizin kimi sənətkarlar olanda bizim de ruhumuz da, keyfimiz de yerində olur. Bəli, çok sağ olun dəvətə görə. Mən bütün yaradıcıyətə minnətdarlığımı bildirirəm. Sizə minnətdarlığımı bildirirəm. Sağ olun. Və bizim gözəl qonaqlarımıza eşq olsun deyirəm. Aha, varındır. Varımdır. Yaxşı. Qonaqlarımız eşq olsun deyirəm və doğrudan da Azərbaycan Dövlət Mədəniyyət İncisənət Universitetinin Muğam Kafedrasının həm rəhbərimiz Teyyub Aslanov buradadır, həm gözəl sənətkarımız alnımızın sevimlisi, ad günün mübarək olsun. Mələk xanım, xanım Əyubova salamlayıram, alqışlayıram və çox sağ olun ki, elə bizi bir yerdə dəvət edin. Bəli. Hələ... İnanıram ki, gözəl bir veriş çox olacaq. Çox gözəl bir veriş. Və bizi izləyən televiziya tamaşaçıları, gününüz xeyirli olsun inşallah ki, mən inanıram ki, gözəl bir veriş olacaq. Bəli. Zamanımız ömrümüzə yazılsın. Amin, amin, amin. Buyur, keçəklər. Bugün çox qeyri-adi, heç gözləmədiyiniz, sürpriz dolu bir veriş olacaq. Gözəl göstərilərimiz olacaq. Amma ilk istəyirəm ki, qonaqlar gəlmişkən, bugün ön söz, son söz, başda söylədim, yubilyara məxsusdur, yubilyardan danışacağıq. Mən belə bir söz soruşum, verişimizin ab-havasına uyğun olaraq. Sizcə Mələk xanım səsini qorumaq üçün nə edir? Məsələn, mənim variantlarım var. Deyim, bəlkə sizin öz variantlarınız oldu. Misal üçün, çiy yumurta içir, sığırçın, bildirçin, göyərçin bunlardan. Sonra isti soyuq yemir, axşamlar yemir və yaxud da onun səsini Allah qoruyur. Məsələn, bu variantlardan hansı? Səsinə necə xidmət edir? Necə düşünürsünüz? Gün orta deyirsən, bir dənə bunu oxuyacaq. Axşam deyirsən, oxuyun. Sağ üçün, adam var, çağırsan, səhər təzə durmuşam. Biraz boğazım suyu oxuyum. Bizə eləmirlər də, eləmirlər. Amma mələxanımda problem yoxdur. Nə vaxt desək, oxuyacaq. Yəni, bunu nətər eləyir? Allah qoruyur. Allah qoruyur. Bir də ki, artırmaq olar. Bəli, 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 əlbəttə. Çox yatır da.
Çox yatır. Mən sizə gülsüz deyim. Bilməyənlər bilsin. Yatmaq səsə xeyirdir. Bəli, əlbəttə ki, yatır. Nə qədər çox yatsaz, bir o qədər səsiniz yerindədir. Belə başa düşdüm ki, kimin səsi çox yaxşıdırsa, demək o çox yatağandır. Belə deyə bilərik. Mən yatıramsa bu işləri kim görür? İndi bir zarafat qatdıq, amma ustadım Nəriman müəllim, Allah rəhmət eləsin, qəni-qəni. Allah rəhmət eləsin. Deyərdi ki, biz cavan olanda Zakir mənim də təsdiqləyər, yəni bir birinci növbədə xanəndənin səslə işləyən, yəni oxuyanın dərmanı yuxudur, öz də gecə yuxusu. Gecə 8 saat o yatdınsa, səhər səsin yaxşı işləyəcək. Bunu hamımız bilirik də, yəni yuxu birinci dərmanıdır. Aha. Amma sonra da qorumaq lazımdır sözsüz ki, yəni isti, soyuq, bayaq dediyiz, acı, nə bilim, istiyot, ondan qaçmaq lazımdır, sözsüz də ki, Allah qorusun. Hə, zər eləmin ki, səhər eləmin ki, hə. Maraqlı cavab idi, amma görə Mələ xanım... Mən də deyim də. Deməli, əslində ifaçı, yəni hamımızı Allah qoruyur. Həmd olsun Allaha, şükür olsun. Amma ifaçı özün mütləq qorumalıdır, səsin qorumalıdır, canın qorumalıdır, sağlamlığın, ruhun, hamısı qorumalısan. Çünki ola bilər ki, sən sağlamlığın yaxşıdır, yaxşı da yatmısan, amma gəlsən elə bir mühitdə ifa eləməli olursan ki, sən ruhun yerində olmur. Ruh yerində olmursa, sən əgər özün ofsunlanmırsansa, heç kəsi öz ifanla, sənətindən ofsunlaya bilmərsən. Cəmatı mələk qoruyur. Mələk xamı kim qoruyur? Mələk xamı da Allah qoruyur. Mələk, buyur. Allah hamımızı qorusun. O təbii ki, belədir. O bir tərəfi. Amma qabaq da sual vermişdin. Hər zaman deyirəm ki, yəni şəxsən mən bilirəm ki, əsas səsi stresdən, əsəbdən qorumaq lazımdır. Bu bir. O stres əsəb oldu, istəyir, nə inirsən elə, lap səsi və elə yatmışsan, dincəlmişsən, belə düşünürsən ki, əla oxuyacaqsan. Amma sənə bir stres verməsinlər, sənə bir əsəb verməsinlər. O nəsibə zeynə olacaq, xırıb kəsilir. Allah ondan qorusun. Bir də ki, indiyə qədər yadımdadır sənətkarın burada verdiyi məsləhət. Oxumamışdan qabaq, xaiş yerim, çox gülməyim. Gülmək olmaz. Güləndə səs telləri sözə qulaq asmır. Asmır, yox. Tamam. Çox da danışmayındır. Hə, çox danışmayın. Yaxşısı bu da oxuyun. Oxumaq olar Zakirə. Yaxşı. Nəyin ki, tək xanəndələrə? Mən elə başa düşürəm ki, tələbəsi illərim yadıma düşdü, bizə də aktor sənəti keçirdilər də. Aktor səhniyə çıxmamışdan həmin o rol üzərində özünə qapanmalıdır və onu fikirləşməlidir. Başqa-başqa söhbətlər ora böyləsən, həm yaddan çıxır, həm də içərdən hazırlanmırsan. Bəli, hazır olmalısın. O aləmə, o ruha qapanmalısan. Bilirsən, öz aləmində olmalısın. Çünki bu muğam sənəti, bu elə bir aləmdir ki, çox çətin sənətdir. Bəli, burada gərək o aləmə girə biləsən. Elə sözünün qüvvəti Muğam mərkəzində yubileyinizlə bağlı tədbir olanda dahi belə deyək, sağlığında artıq əfsanəli, karifeyli adını qazanmış Alim Qasımovun bir çıxışı oldu. Mən istəyirəm elə o çıxışı oradan göstərək və tamaşaçılar da sənətkarın, ustadın dəyərli fikirlərini eşitsinlər. Baxaq. Bu sənət hər gün imtihandır. Zülüm sənət. Bugün mənə də qismət oldu. Ayaq yalın gəzmişəm o cıdır düzündə. Elə bir möcüzə oldu. Mən şəxsən duyğulandım doğrudan da. Özümü bir az soğurtalıyıram. Haradasa burada sizi partlayacaq. Mən belə deyirəm, gedirəm, onu yazın, sonra dağla düzdür, belə şeylər eləyin ki, qız dedi. Çox güzəl sözlər dedilər. Mələ xan öz səsi ilə, öz sənəti ilə özə məxsus duanlar ifa edib, xalmaqların çox güzəl yaşadı və bu sənətdəki zülüm sənətdir, Allah ətimizcə, iki sənətdir. Allah haqqəsə, adam oradan ora çıxmağa qorxur. Çox belə. Görünün biz nə gündükdə var? Hər səhnə imtihandır. İşki səni tutarardı, mən oxuyanam, mən bəyəm. Yox, hər gün oldu, keçməz onu tanım.
Çox qəribə. Mələk xan, sənə bu yolda uğurlar və çəkdiyin o zəhməti, çəkdiyin o zəhməti Allah bəhrəsin verib, axırcan versin, ailə xoşbaxtlığı, səsinin də təravəti həmişə. Mən bəyələrə intervü alınca dedim ki, heç vası deyil, çox sən deyən böyle böyük bir səs, heç o ki, özümüzü eləyəndə Allah o səsi bizim əlimizdən və okuyanlardan və musiqilərdən almasın. Alim əm demişkən, həqiqətən bu sənət hər gün imtihandır. Zülüm sənətdir, doğru. Hər gün imtihan verməlisən. Valla, 50 il oxuyasan, bəli, bəli. Bir gün səhnəyə çıxsan deyəcəklər, oxuya bilmir ki. Düzdür. Hər çıxışımız bir imtihandır. Həqiqətən elədir. 99 dəfə yaxşı oxuyur, bir dəfə yaxşı oxuma o dil. Vəssal, 40 il bir insanı çiynində daşıyırsan, bir dəfə belin ağrıyır da yerə qoyursan, 40 ili demir, deyir, qoydu mənə yerə. Bax, bax, onunla. Belə deyək də, Rus demişkən, ne bula qadar mı sənətdir? Odur ki, bu ümumiyyətlə deyir, incə sənət qısqancdır da, o tələb edir ki, insan özünü bütünlüklə ona həsr eləsin. Bu, muğam sənətdir, sizin sənətiniz həqiqətən çox zülümdür. Bəlkə o da yaxşıdır, həqiqətdə elə olmalıdır. Hər bir sənətçi, yəni sənətlə məşğul olan sənətkar, əgər səhnədədirsə, o məsuliyyəti hər an hiss eləməlidir. Yəni, oxuya bilməsən, yaxşı sansa dostu, pislisə düşmən. İndi gəldi ağlama. Deyir ki, qurban olum düşmənə, qoymur mənə düşməyə. Bax, burada deyiblər. Bəli, ona görə hər dəfə... Bunu bir yerə yazım, sonra yadımdan çıxır. Hər dəfə səhniyə çıxanda... Aysa, doğrudan sənət insana dost ola bilir, düşmən də. Tamam. Təzə aforizm oldu. Təzə aforizmdir. Mən belə deyirəm, gedirəm, onu yazın, sonra dalında duf-duf-duf-duf belə şeylər eləyin ki, qız deyir. Deyirəm, bugün təbriklərin ardı arası bitmir. Təbii ki, sizin ailəniz də sənət ailəsidir. Sizin ailənizdə, şəcərənizdə çox gözəl ustadlar, səs ustadları olub və bugün öz adından bəhs etdirən gənclər də var. Və istəyirəm bura sizin dost doğma qohumunuz. Sizi xüsusilə təbrikə gəlib. Vüsal İsrafilovu bura dəvət edin.
bəli, bu burada toy kimi ad günü olacaqdı. Maşallah. Hoş geldin. Bibiyə ürək sözləri. Bibiyə ürək sözlərim. Can sağlığı, Allah onu bizim üstümüzdən, Azərbaycan xalqının üstündən əsir eləməsin, var olsun həmişə. Gəl bura bir dənə görəm. Bibi qonaq pərvərdir mi? Yoxsa qonaq pərvərdir, intihası vaxtı yoxdur. Yox, biz ümumiyyətlə Bibi də, atam da, biz nəsillicə qonaqpərvərik. Bizim evimizə qonaq gəlməyəndə gedib bayırdan, küçədən tutub gətiririk ki, gəl bizə bir çay iç. Yaxşı, Bibi ən yaxşı hansı yeməyə pişirir? Bütün yeməkləri, Bibi gözəl pişirir. Gözəl pişirir. Hə, bu yaxınlarda da şahid olmuşam. Aha. Qonşuluqda bir yerdə qalırıq, yaşayırıq. Aha. Hərdən Bibimizdən gelir ki, Vüsal, dur, gəl bir ki, çörəyi. Ay, maşallah. Əgər buna vaxt tapırsınızsa, dahisiz. Maşallah, var olsun. Sağ olun, çox sağ olun. Allahsız var eləsin, çox sağ olun. Təşəkkür edirəm. Demək, bu yerdə təbriklər var, qeyradi təbriklər var. Bilmirəm, xəbəriniz var ya yox, mən artıq oradayam. Harada, indi baxarsınız. Gör sizi, bu qız nətər təbrik edir. Baxaq, ekrana. Baxaq. Ay, salam, mələyikim. Bugün bayramdır, bugün yübləydir, bugün gəlha gəldi. Təbriklər təbriklərə qarışım. Mələk xanım, indi sizə ilə sevindirici xəbərlər verəcəm ki, özünüzün sevincinizdən göyün 7-ci qatında hiss eləyəcəksiniz. Düzün, mən də buradayım, amma tam nəsə hiss eləyəmirəm ki, 7-ci qatdayım. Burada sizi hamı sevir. Çünki sizin səsiniz elə baldı ki, sizin oxuduğunuz muğamlara qulaq asan özünü elə göyün 7-ci qatında hiss eləyir. Düzdür, burada biraz havasızlıqdır, amma muğam havalarına hamının ehtiyacı var. Açıqı sizi yerdə də təbrik eləyə bilərdim, amma etiraf eləyin də, mən bu təbrikim sizi üçün göydən düşmə oldu. Deməli, dünən düşmüşdüm yerə, getdim gül tükanına ki, gül alım, sizi təbrik eləyim. Bir də baxam növbə, ay növbə, nə növbə, ən azı düz 1 kilometr hamı gəlmişdi gül almağa, sizi təbrik eləməyə. Mən də dedim ki, yox, mən bu növbəni pozmalıyam, gülü alıb getməliyəm, biri oradan mənə qayıtdı ki, niyə biz pis dayanmışıq, niyə sən göydən düşmüşsən, dedim, ay bacı, hələ bu söz bu qədər yerinə düşməmişdi, kakraz elə göydən indi düşmüşəm, nəsə ağız-ağıza vermədim, çünki səviyyəm döyüldü, elə gülü aldım, getdim, inşallah ki, uca gəlib sizə çatmış olar, olarmı? Olar, olar, olar. Demək, Mələk xan, burada 7-ci paralelində, göyün 7-ci qatında 7 ulduzlu, 7 mərtəbəli bir dənə otel var. Adı da göy qurşağıdır. 7 rəngə boyanıb. 7 notunuzu da götürün, 7 dəqiqə gəlin bura. Bax, 7 gün qalın, həftənin 7 günü sizi bir yerə aparacam gəzdirməyə. 7 planeti gəzin, sonuncu günü də burada bir dənə konsert verin ki, 7-dən 77-yə hamı gələcək sizin konsertə, o qədər sizi sevirlər. Mühafizə sistemində tapışarıq 7 samuraya. Ay, siz bir konsertdən o qədər nə pul götürəcəksiniz ki, burada Merkurinin düz ortasında 7 gözəl rezidensiyədə 7 otaqlı bir dənə evi alırsınız, verirsiniz mənə, mən də verirəm kirayəyə. Nəyə pislik yapın? Sənətkar, sizi bir daha təbrik edirəm. Sizi 7 dəfə qucaqlayıram, 7 dəfə öpürəm. Sizə muğamın 7 şöbəsi qədər təravətli, səxavətli, məlahətli və uzun müddətli bir ömür arzulayıram. Çox sağ olun, teşekkür ederim. Ekskluzu şeyler elirsen. Bəli, bəli. Ben sen bir ilişkiye gelende her zaman elə belə qalıram ki, şimdi bir dənə nəsə bir təəccüblü, nəsə bir möcüzəvi bir şey yaranacak. Özümü biraz soğurtalıyorum. Haradasa burada seni partlayacak. Partlamayın. Partlamayacak. Boruyuram özümü, soğurtalıyorum. Evin kirayesini deyirəm. 777 martdan aşağı vermiyor. Yok, öyleceği. Ben... Əla. Ama mənim adım var. Açıq o mənim ağlıma gəlmək. Yok, yok. Mənim adım var. Əla. Elə deyirsən, bir yerdən bir yer partlayacak, eləyəcək. Keyin mənim bir zəfədi gəlir. 82 salmış. Mən onu ayıldıram da, deyirəm. Yani biləsiz. Ayıq ona göre ortaya salmışam özümü. Deməli belə. Bu yerdə bu yerdə qeyri-adi bir təbrik var. Qeyri-adi. İşıqları alacağıq, qapqaranlıq eləyəcəyik. Azərbaycanda bir ilk var. Lidli Məcnun bir qrupu var. Aha. Çox qeyri-adi bir göstərisi var. İlk dəfə onlar xalq mahnısı ilə belə bir aranjuman falan eləyib. Beləsi yoxdur. Bu ilk dəfə olacaq. Gəlsinlər, sizi xüsusi təbrik eləsinlər. Sonra bax görsən, cənnətin necə cavalı var. İşıqlar tamamilə alırıq.
açdı, ay aman bahar oldu. Gül açdı, ay aman bahar oldu. Yar məndən aman kənar oldu. Yar məndən aman kənar oldu. Mən yardan ay gülüm ayrılanı. Mən yardan ay gülüm ayrılanı. Ürəyim aman qubar oldu. Ürəyim aman qubar oldu. Belə naz ilə naz ilə baxma. Belə naz ilə naz ilə baxma. Məni yandırıb, yandırıb yaxma. Məni yandırıb, yandırıb yaxma. Məni yandırıb, yandırıb yaxma. Məni yandırıb, yandırıb yaxma. Açdı, ay gülüm xəndan oldu. Gül açdı, ay gülüm xəndan oldu. Dərmədim, xəndan oldu. Dərmədim, xəndan oldu. Mən səndən, ay gülüm, ayrılmazdım. Mən səndən, ay gülüm, ayrılmazdım. Ayrılıq aman səndən oldu. Ayrılıq aman səndən oldu. Belə naz ilə naz ilə baxma. Belə naz ilə naz ilə baxma. Məni yandırıb, yandırıb yaxma. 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 Belə naz ilə, naz ilə baxma. Məni yandırıb, yandırıb yaxma. Naz ilə baxma, yandırıb yaxma. Belə yandırıb, yandırıb yaxma. Ay, bravo, bravo. Ledi Məcnun, Məcnun led bəndi, amma qeyri-adi. Hələ olmayıb beləsi. Yox, yox, heç, heç. İlkdir burada, söhbət var da. Çox az müddətdə bu mahnını aranjman elədi, özlərinə uyğun elədi, qarşınıza gəldi. Böyük sənətkarı ad günə təbrik elədi. Çox sağ olun, təşəkkürlər, var olun, supersiz. Sağ olun, sağ olun, çox sağ olun. DJ falan var. Nə ürəyiniz istəsə, sifariş eləyə bilərsiniz. Kim istəsəz oxuda bilər. Demək belə, mən bir dənə də sual verim sizə. Sizcə, Mələk xanımı daha çox insanlara sevdirən nə oldu? Səsi mi? Səsi və gözəlliyi mi? İkisi bir arada. Sizcə?
Yəni olur ya, məsələn, səs odu, görüntü odur. Bir də baxsan, görüntü odu, səs odur. Burada ikisi də bir-birini tamamlayır sözsüz ki. Mələk xanım ilk səhniyə çıxandan həm səsinlə tanınıb, sevilib, həm də gözəlliyinlə. Bu günə qədər də həmin gözəllik. Bəli, estetdim. Həqiqətən mən illər boyu nəyi sezmişəm. Həm özünə baxır, həm səsinə baxır, həm geyiminə baxır. Belə qoruyur da adam özünü, bildiyi qoruyur. Belə o qədər şey var, görməmiş kimi qalmışam, bilmirəm hansını deyim, nətər eləyim. Demək, başlayaq ondan ki, biz bu qədər ki danışdıq Mələk xanımın haqqında. Məncə ən gözəl danışmaq Mələk xanımın işidir. Düzdür, indiyə qədər gördüyü işlərdir. İndiyə qədər gördüyü işlər haqqında bizim sujetimiz danışacaq. Baxaq. Gözəlliyi, nazı qəmzəsi dillərə dastan, səsi ellər dolaşan və çox sevilən xalq artistimiz Mələk xanım Əyyubova. Mələk xanım həmişə işinin başında əzmi, çalışqanlığı, dayanmadan öz üzərində işləməsi, daha yaxşı olsun deyə axtarışda olması, tamaşaçılarını təəccübləndirmək bacarması ilə fərqlənir. Əvəzsiz sənətkar öz böyük sənətini gənclərə, tələbələrinə öyrətməsi, sənətin sirlərini onlara ötürməsi ilə də seçilir. Onun səsinə, ifasına heyran olmayan bir kimsə yoxdur. O, bu sevgini itirmir. Bugün sənətin karına gələn sənətkar olduğunu sənəti ilə göstərir və bunu sevərək ürəkdən edir. Mələk xanım muğamın özünə məxsus mahir ifaçısı olmaqla yanaşı çox gözəl estetdir. Gözəllik, dəblilik pərəstişkarı da. Onun səhnədə duruşu, geyim mədəniyyəti, zövqü, öz baxımı dillər əzbəridir. Şair yeyən, musiqi xadimlərinin rəssamı yeyən, Onun bir xanım olaraq daxili və xarici keyfiyyətləri, həyat yoldaşı, ana və nənə kimi ailədə yılların min qatını arzu edirik. Sağlamlığı, gözəlliyi, sənət eşqi onu səhnəmizdə daima var etsin. Yaxşı yaradım. Sağ olun. Bu klip elə belə yaranmayıb. Bu klip mənim içimdən, arzularımdan doğan. Elə bilirəm ki, bu klip deməli ilin əvvəli idi. Mən Ramalla bu mahnını lentə yazdırdım. Təsəvvür elin ki, çox belə tərəddüd elirdim ki, ay Ramal, mən bu sarı bülbülü axı hamı xalqımız biz belə lirik, belə qəmli ifa eləmişik. İndi mən bunu bu aranjumanda utanıram axı. Sonra mənə deyərlər ki, bu cür aranjumanla ifa eləyim. Amma sonra dedim ki, yox, bu dəyişiklik olsun, evi yoxdur, heç bir xələl gəlmir. Bunu zapis elədik, Ramalla oxuduq. Ramal dedi ki, buna bir klip çəkdirək mütləq. Dedim, heç vaxtı klip çəkdirmərəm. Ancaq mən onu Şuşada çəkdirərəm. Nə vaxt Şuşa alınar, mən onu Şuşada klipi çəkərəm. Biz yanvar ayıydı, biz bunu lentə yazdırdı. Bizim noyabr ayında Şuşamız alındı. Elə bir möcüzə oldu, təsəvvür eləyin ki. Və biz, bax, mən onu özür istəyirəm, ayaq yalın gəzmişəm o cıdır düzündə. Yəni, mən onu Şuşada biz onu çəkdik klipini. Bu görüntüləri gördünüz. İndi elə sözünüzün qüvvəti, biz onu izləyək. İzləyək, bəli. Müzik
Hazırlanıb və ən gözəli də budur ki, siz yeniliklər eləyən, daim üzərində işləyən, hər dəfə tamaşaçını təəccübləndirən sənətkarsınız. Çox zaman insanlar stereotipləri qırmaq istəmirlər, buna hazır deyirlər ki, necə qarşılanır. Məncə bu yeniliklər gözəldir. Təbii ki, o yeniliklər əvvəlcədən ola bilər ki, yaxşı qarşılanmasın, amma sonrası gözəl olur. Onu təqdim etməkdən çox şey asılıdır. Siz çox gözəl təqdim etdiniz. Mən onu da vurğuluyum ki, doğrudan yəni təşəkkürümü bildirirəm ki, bizim dövlət televiziyası mənim haqqımda belə bir yəni qərar verdi, belə bir sənədli film hazırlandı və artıq bu yaxınlarda elə dövlət televiziyasında inşallah yayımlanacaq. Təşəkkürümü bildirirəm ki, doğrudan da yəni o çəkilişlər, bax Şuşadan, bəli, ilk Şuşadan başladı. Bax, Məli xanım görür nə qədər işlər görür, diyanmadan, yorulmadan çalışır. Maşallah. Bu qədər işlər görüb. Sizcə indi ona baxanda nə hiss edirsiniz? Nə oynamaq istəyir, nə oxumaq istəyir? Sizcə nə hiss edirsiniz? Allah, mən nə istəsə bizi üçün xoşdur Məli xanım. Mən sadəcə olaraq bir vətəndaş kimi, bir ifaçı kimi sevinirəm ki, bizim xalqımızın belə gözəl sənətkar qızı var. Bəli. Yəni, bu işlərə imza atır. Yəni, orada da, indi klipə də baxdıq, mən şəxsən duyğulandım doğrudan da.
bizim Şamımız, Allah bizim xalqımızı, millətimizi həmişə uca eləsin. Amin, amin. Bütün gözəlliklərə bizim xalqımız layiqdir. Və bu Sarı Bülbül mahnısını da biz həmişə xalq ifasılarından ta kaman belə eşitmişik. Məncə aranjuman çox gözəldir alını. Mən Ramalın təşəkkürümü Ramalın duetləri ümumiyyətlə çox maraqlı alınır. Bəli, bəli. Bəl, orada əsas gözəllik oradadır ki, o bilirsiniz, o kökü saxlayanda hər şey o kökə bağlananda o çox gözəl doğru görsənir. Gözəl. Yəni kökdən aralananda elə bəli, insan özü də necə deyim, öz nəslin kökün dansa bəli, o necə görsənər. Bəli, yəni bəli, bu mənada bizim kökümüz, bizim xalq musiqimizdir, muğamlarımızdır. Və Mələk xanıma mən bundan sonraki həyatında da uğurlar arzu edirəm, sağlamlıq arzu edirəm. Daha gözəl ifalar ərsəyə gətirsin, maşallah ki. Və ürəyində nə rəqs eləmək varsa sizlə qoşulmağa hazır. Nəinki rəqs eləmək. Mən dedim bəlkə bir nəsə bir planları var. Onu dedim bəlkə ucundan qulağına sən demiş ol. Qarşısında çətin. Biz sürprizlərimiz davam eləyəcək. Amma mən bu yerdə təyim edirəm sizin o gözəl səsinizi, avazınızı eşitmək istəyirəm. Hələm-hələm bura gəlmirsiniz. Hələm-hələm əlimə düşmürsünüz. Siz gəlmişkən mən burada çalışıram sizi maksimum eşidim. Mən çox təşəkkür edirəm ki, baxın ki, gözəl gündə belə mənim ilk gəlişim. Bəli. Elə bax bu gözəl bacım. Ayaq açdı ondan oldu. Bəli. Sonra özümüz bilə. Doğrudan təsadüf olmur. Təsadüf özü də zəruriyyətdən doğur. Bəli, bilər. Bəli. Doğrudan da çox sevincliyəm ki, bugün bax bugün mənə də qismət oldu. Bayaq Zakir qardaşım deyir ki, yazılsın ömrümüzə. Doğrudan da Seyid Əzimin yaxşı bir beyti var, deyir ki, Xuda keçən gecəni ömrümə hesab eləsin ki, hər dəqiqəsi 100 min ilə bərabər olur. Əslində doğrudan da bax bu bizim ömrümüzə yazsın. Allah can sağlığı amin versin. Həmişə canınız sağlam olsun birinci növbədə. Amin. Ailə öz yerində, siz öz yerinizdə bax həmişə mehriban olasınız. Və mən də bugün bir bayaq bir oğul toyu mahnısını ifa elədim. Aha. Oğul toyu görsünlər bütün insanlar. Amin. Evlat toyu görsünlər, qız toyu görsünlər. Və indi də bir təzə, heç yerdə oxumamışam, birinci. Nə gözəl. Bir ləsəmpə ekskluz oradan. Zəfər yolu. Bizim nə gözəl bayramımıza ithaf olunub. Zəfər yolu. Sevə, sevə. Musiqisi Elçin Atayevin, sözləri də Mehriban xanım Abdullayevə məxsus olan ifasıdır mənim. Çox gözəl, eşitli olsun. Zəngəzurum, Qarabağım, tariximin ulu yurdu, ey mənim abad diyarım, hey. Ana vətən oldular yurdum, Zəngəzurum, Qarabağım, tariximin ulu yurdu, ey mənim abad diyarım, hey. Şərəf dolu qan yolumuz, bu yol bizim zəfər yolu, hey. Azərbaycan canım qurban deyən
3000 er şehidin şeref dolu kan yolumuz bu yol bizim zafer yolu gətirib çatdıran Ali Baş Komandanımıza, rəşadətli Azərbaycan ordusuna sonsuz təşəkkürlərimizi bildiririk. Allah var eləsin. Çox gözəl əsər yaratmışsınız. Allah sizə var eləsin. Çox sağ olun. Eşq olsun Azərbaycan oğullarına. Mən nənəyə, mən nəvə dadını bilirəm. Bəli, onlar böyüdəcəm biz cavandan sırığı. Bu sizin üçün sevə-sevə hazırlanmış. Bəli, tafavutu var ərşidən səmaya qədər. Bəli, hələ belə təbriklər olmamışdı. Baxaq görək kim gələcək. Yaxşı ki, varmışsın. Sənətin yiyəsidir. Can. Bu yerdə istəyirəm ki, Mələk xanım, sizin doğmalarınız var, sizin sevdikləriniz var. Onlar sizi həmişə yanınızda olsunlar. Və bugün bu yerdə sizə bir təbrik var. Gəlsin, sizin oğlunuz Cəfərdən sizə təbrik var. Ad günün mübarək ana. Səni yeni yaşın münasibətilə təbrik edir. Qarşıladığın hər yeni yaşın yalnız və yalnız yeni-yeni uğurlar və gözəl günlər bəxş etməsini arzu edirəm. Uzun ömür falan bunlar sıradan arzulardır. Çünki özün də dediyin kimi ömrün uzun olmağı önəmli deyil. Önəmli olan insanın öz ömrünü doya-doya və sağlam yaşamasıdır. Arzu edirəm ki, hər zaman kaşkilərdən uzaq, nə yaxşikilərlə dolu bir ömür yaşayasan. Təbrik edirəm. Ötürüm. Ay, maşallah, maşallah. Allah qorusun, Allah qorusun. Mən demək istəyirəm ki, Cəfər kifayət qədər istedadlı anasının balasıdır. O da öz sahəsində çox istedadlıdır. Proqramisti, Real Agentliyinin direktoru, təsisçisidir. Və indi çox gözəl nailiyyətləri var. Hər dəfə görürəm, izləyirəm. İstəyir təqdim etməsi, hər hansı bir məhsulu, informasiyanı çatdırması, tamaşaçını maarifləndirməsi. Bunu çox yüksək səviyyə deyilir. Çox gözəl də nit qabiliyyəti var, həm də düşüncəsi var, iti beyni var. Allah var eləsin, Allah xoşbəxt eləsin. Və bu yerdə sizinkilərdə bir təbrik də var. İstəyirəm gəlin ona baxa, sonra deyək kimdir o. Mənə həminə ədgün bayramə sən çox istəyirəm. Çox-çox çox istəyirəm. Təbrik edirəm mən səni. Bir də sənə bir şey oxumaq istəyirəm. Ədgünün bayramə Ərginin, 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 ərginin.
Mələk xanımın gözəl nəvəsidir. Allah qorusun. Allah o gözəl ailənizi, gözəl yuvanızı qorusun. Allah ballarınızı xoşbəxt eləsin. Nəvələrini qorusun. Çox sağ ol, çox sağ ol. Mən nənəyəm, mən nəvə dadını bilirəm. Bəli, bəli. Çox gözəl. Onlar böyüyəcəm biz cavan nasırıq biz. Bəli, bəli, bəli. Adam bir nənə dedim ağzım əyildi. Maşallah balamdır da balam deyək də belə. Və bizim təbriklərimiz silsiləsindən bir təbrikimiz də var və qeyri-adi təbrik var. Bəli, bəli. Bizim bir qaralama qrupumuz var. Özünə məxsus təbriklər var. Belə təbrik də həyatınızda olmayıb. Gəlin bir onlara da baxaq. Görəkdə onlar nəyi qaralayırlar. Dünən gecə yarın ana yazdım. Görən necə deməndən uzaqlarda. Ana varsa. Nə varsa. Kredə. Malı xıram. Ana mahnı baxdı. Görür bizə təbrikləri yığışmışız təbrik eləməyə cavab. Nə yığışmışız? Təbrik eləməyə. Doğrudur. Bu dinəndə, bu dinəndə. Dedin. Yəni gözünə qat. Axşamınız xeyir olsun, hər birinizi xoş gördük. Bugün Mələk xanım xanımın yubileyidir. Hörmətli sənətkar, bizim də özümüzə məxsus təbriklərimiz var. Xahiş eləyirik, o təbrikləri bizdən qəbul eləyəsiniz. Eləyə? Hədi eləyə. Eləyə. Mələk yüzlü də eləyə. Ya, onda başlayıram. Xırda olmasa, heç vaxt bir töv olmaz. Arzu eləyirəm ki, gənclərimiz hər zaman sənətin xırdalıqlarını məhz sizdən öyrənsin. Dəyərli sənətkarımız. Mələk yüzlümüz, mələk gözlümüz, xanım mələk xanım, yubileyiniz mübarək. Arzuluyuram ki, heç vaxt sizin səbir kasanızı doldurmasınlar, həmişə boş olsun. Arzu eləyirəm ki, başınıza heç vaxt pis şey gəlməsin. Gəlsə də, nəsə sizi qorusun. Arzu eləyirəm ki, bax, bu formadacaq, pis şeyləri görməzdən gələsiniz, qoy sizdə uzaq olsunlar. Növbəti bizim də özümüzə məxsus burada təbrikimiz var. Arzu eləyirəm ki, həyat enerjiniz heç vaxt bitməsin. Hər zaman, daima 100% olsun. Növbəti arzum qeyri-adidir. Bax, bax, burada saat var. Arzuluyuram ki, pis dəqiqələri belə tez keçirin. Yaxşı dəqiqələri qoyundursun, bu xoşbəxtliyi doya-doya yaşayın. Bəh, nə gözəl, nə gözəl. Bir dənə bu təbrikə bax. Arzu eləyirəm ki, kimə ki yaxşılıq eləmişsinizsə, 1000 qat sizə geri qayıtsın. Növbəti təbrikim bax belədir. Arzuluyuram ki, gənclər sizin hər sözünüzü sırğı eləyib qulağından assınlar. Heç vaxt ziyan görməzlər. Hə, görək burada yenə bizim təbriklərimiz var. Aha, aha, aha. Vay. Bu iplə yerləncəkdə düzətmək olar. Kiməsə tələ qurub bu ipi boynuna keçirmək də olar. Arzum budur ki, ipiniz hər zaman öz əlinizdə olsun. Bir də ki, heç kimin ipinin üstünə odun yığmayın. Bu sözü xoşuma gəl. Eləmi, təşəkkür. Bax. Arzuluyuram ki, həyatınız gül kimi olsun. Üzünüz hər zaman gülsün. İşləriniz gül kimi geçsin. Ay, gül üzlü mələk xanım. Bəh, necə də gözəl qoxuyur. Nəyə baxsın, təbrik elə də? Təbrik eləməli, ya. Hə, elə də. Hə, bu təbrikimi Mələk xanım, möhkəm-möhkəm, bərk-bərk, şıdırğı arzu eləyirəm ki, bu medal mənim əlimdə yox. Tezliklə, yaxın zamanlarda ya sizin yaxanızda, ya sizin əlinizdə, ya sizin evinizdə, şınaferinizdə. Şınaferi yox, servantda. Harada? Servant. Hə, servantınızda olsun. Bərk-bərk arzu eləyirəm bunu. İndi qonaqlıq da bizədir, baxın da. Nə deyirəm ki? Yaxşı, yaxşı. Növbəti arzum sizə sağlamlığınız top kimi olsun, top kimi əlavə etmək istəyirəm ki, gözümüncüğü həmişə üzərinizdə olsun ki, sizə göz dəyməsin. Mən də öz təbrikimi elədim, həm də sənin təbriklərinə qoşuluram. Mələk xanım, sənətinizə uyğun, sağlamlığınız da hər zaman dəf kimi olsun. Yubileyiniz mübarək, mübarəkdir mübarək. Mələk xanım, yubileyiniz mübarəkdir mübarək. Ay, Mələk xanım, mübarəkdir, mübarək. Nələr tapırsınız, nələr tapırsınız. Hələ belə
evvel təbriklər olmamışdı. Yox, yox, bu qeyri-adi. Qeyri-adi təbriklərdi. Bizim qeyri-adi təbriklərimiz davam eləyəcək. Bu arada istəyirəm ki, sizi bir mahnı ilə Zakir Əliyev yenə təbrik eləsin, oxusun. Sonra söhbətlər var. Eşidək. Onda oynayacaq sus. Aha, oynayaq. O baxımdan ifadədə. Aha, aha, aha. Bu arada Zakirin qəşəng oynamağı var, oxumağı ilə bərabər. Yaz sənəsi yumulma qurbanın olum yumulma qurbanın olum alım alım gitmək olum yumulma qurbanın olum alım alım mən də olum yumulma qurbanın olum gözümünü dillərə yay Şəllərə yar Sabah günə sillərə yar Sabah günə sillərə yar Unutma qurbanın olum Unutma qurbanın olum Alım alım bir də yolum Unutma qurbanın olum Alım alım mən də yolum Unutma qurbanın olum Allah çox gözəl, çox gözəl. Deyir, dünənki gündə gün idi, bu gündə bir gündə. Vəli, təfavutu var ərşidən səmaya qədər. Bəli. Maşallah. Əla. 3-4-5. Deyirəm ki, bugün o günlərdən Mələxamın günüdür. Bugün bütün sözlər, bütün xoş sözlər, bütün arzular, dualar Mələk xanım üçündür. Bu yerdə mənim də bir sözüm var. Demək istəyirəm ki,
sənətkar sənətin karına o qonaq deyil, o ev sahibidir, o sənətin yiyəsidir. Can. Bravo. Sağ ol, ay Dilara. Bravo, Dilara xanım. Səndən yox, səndən bir dənədir. Məni görmüşdünüz efirdə bu cür oynayan, rəqs eləyən. Yox, yox, çox sağ olun, var olun, həmişə. O, yəni, nə siz deyə bilərsiniz onu mən oynayım, nə o, mənim o rəqsim Zakirin oxuduğu ifa və sizin bu verilişin o qədər belə səmimi, sadə, mən o qədər elə bilirəm ki, öz evimdəyəm, məni burada heç kim görmür, mən öz evimdəyəm, mən özümü belə hiss eləyirəm. O alqışlar sənə Dilarə, o sənə çox sağ ol, sənə çox təşəkkür, həqiqətən ki, çox sağ ol. Sən, yenə deyirəm, dəyər verməyi bacarırsan, sən özün dəyərlisən. Sağ ol, təşəkkür eləyirəm və hər zaman istəyirəm ki, ətrafınızda elə insanlar olsun ki, ürəyiniz, könlünüz hər zaman açılsın. Rahat dincələ biləsiniz, rahat oynaya biləsiniz, deyib gülə biləsiniz. Və bu yerdə sizin üçün bizim həqiqətən çox belə qeyri-adi, həqiqətən son zamanların ən gözəl Vüsal rəssamı bura dəvət eləmişəm. Onun sizə özəl olaraq, sizin özəl gününüzdə bir hədiyəsi var. Buyursun Vüsal. Vüsal, xoş gördük. Ürək sözlərini deyə sonra baxaq görə necə təəccüblənir. Sağ olun. İnstagramda izləmişəm. Əlindən gələn etdim, inşallah bəyənərsiniz. Nə gözəl. Həqiqətən, həqiqətən möhtəşəm bir əlişi. Sağ olun, sağ olun. Həqiqətən möhtəşəm bir əlişi. Allah sizi var eləsin. Çox təşəkkür edirəm. Sizin bu incə sənətinizə və onu barmaqlarınızla, incə gözəl barmaqlarınızla və sizin o beyninizin, daxili aləminizin məhsuludur. Nə olsun, mənim şəklimdir, balamın şəklində. Amma siz onu içinizdən keçirmişsiniz. O, çünki bilirsiniz də nəzrin dindi. Çox gözəl, həqiqətən. Rəssam, bəli, bəli. Rəssam böyük sözdür, rəssam. Yo, nəzrin yəni, həqiqətən gözəl ürəyi var, gözəl hiss eləyir, çox gözəl işləri var. Çox təşəkkür eləyirəm sizə. Çox sağ ol, Vüsal. Əllərinə sağlıq. Həmişəki kimi mükəmməlsən, bizi təəccübləndirməkdən yorulmursan. Çox sağ ol. Özü ki, necəyə əlinizdəki kostyumla, bax, elə bir ki, indicə çəkilib. Evet. Çok sağ ol Vüsal, teşekkür ederim. Çok sağ ol. Elebileceğine bir tane kaç çok sağ ol, teşekkür ederim. Ağ rengi, ağ giyimleri çok seviyorum. Bəli, bəli. Ben çok seviyorum ağ giyimleri. Bu yerde size qeyri-adi təbrikimiz devam ediyor. Hazırsınız? Çox qeyri-adi bir təbrik olacaq. İnan bu yerdə bir tərif gərəkdir eyləyəm inşallah. İlahi, sən mübarək qıl. Bu sevda yaxşı sevdadır. Bəli. Mən istədim ki, bugünkü verilişimiz əsl sənətkara layiq veriliş olsun. Əsl sənətkara layiq təbrik olsun. Və hazırda buyurur bura Şuşan kamera xoru. Buyursunlar. Yaxınlardan, uzaqlardan Sakit axan arazları Azərbaycan Sınamışam dostu yarı Azərbaycan Azərbaycan, Azərbaycan, Azərbaycan Eşitmişəm yaxınlardan, uzaqlardan Sakit axan arazları Azərbaycan Sınamışam dostu yarı Azərbaycan Azərbaycan, Azərbaycan, Azərbaycan Azərbaycan, Azərbaycan, Azərbaycan Azərbaycan, Azərbaycan
əməkdar müəllimə, dosent Tarana xanım Yusufova bura dəvət edir. Biz bunu, Mərək xanım, neçə vaxtı sizin üçün sevə-sevə hazırlamışıq Tarana xanım. Çox əziyyət çəkdi əzizim. Xoş gəldiniz. Çox sağ olun. Təbrik edirəm sizi. Allah sizə can sağlığı versin. Bizim üçün çox xoş idi bu proyektə hazırlamaq Dilara xanımın səyi ilə. Bir daha təbrik edirəm sizi. Çox sağ olun. Və Tərənə xanım, mən eşitdim bildiyim qədərincə Mələk xanımın sizin xorunuzla çox gözəl bir çıxışı olub. Gözəl Şuşada siz muğam oxudunuz bizim üçün Nərgiz xanımın proyektində. Aha, bu xor idi. Bəli, həmin bu xordur. Çox gözəl, çox. Mən ona muğam hazırladım içərinə. Sizə sonsuz təşəkkürümü bildirəm uşaqlar. Hamınız çox möhtəşəmsiniz, çox gözəlsiniz. Gələcəyiniz işıqlı olsun. Gün o gün olsun ki, elə bax burada əyləşən sənətkarlarımız kimi sənətin zirvəsində olasınız. Hamımızın yolu işıqlı olsun. Təşəkkür edirəm Tərənə xanım. Var olun. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Və istəyirəm bu yerdə sizin gözəl bal səsinizi eşidək. Ruhumuz dincəlsin. Sizə doya-doya qulaq asaq. Eşidək. Yeah.
Əsər idi. Yaxşı ki varmısınız. Murad Abdullayevin simfonik orkestrdir və xordur və bu aranjman deyil, bu böyük bir orkestrofkadır. Bəli, bu böyük bir həqiqətən. Deməli, Arif Melikovun iki tələbəsi var, onlar iki qardaşdılar. Vasif Ceyhun. Bəli, Vasiflə Ceyhun Allah verdi qardaşları bunu aranjman eləyiblər. Yəni bu böyük bir həqiqətən böyük bir işdir. Böyük bir mənadır, böyük bir çağırışdır. Bəli. Və bu gün bizim burada çağırışımıza səs verən, sizə təbrikə gələn əziz bir insan var. İstəyirəm həmin insan buyursun, gəlsin, sizi burada təbrik eləsin. Buyurun. O. Bir baxaq. Görək kim gəlmiş təbrikə. Baxaq görək kim gələcək. Sən bilirsən. Baxaq görək. Sən bilirsən nəsən. Tık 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 tık. Bu da tık tık tık. Aha. Onu nəcir yoldan çıxardı. Bəli. Nəcir. Aha. Tam tam. İndi gələr, bu saat gələr. Kimdir o gələr? Aha. No disrespect, so when I bust my rhyme, you break your neck. We got 5 minutes for us to disconnect from all intellect and let the world reflect. Follow your intuition, follow your intuition. Free your soul and break away from tradition. Cause when we be out, when it's when we die, you wouldn't believe how we wow. Furniture to turn out, furniture to turn out. Act up from Northwest East South. Everybody, everybody. Mələk xanım Əyyubovanın gözəllər gözəli qızı Nəzrin. Maşallah, Allah səni qorusun. Biz çox fikirləşdik ki, son belə məqamda sizin üçün kim belə lah belə xoşbəxt eləyə bilər gəlişi ilə. Təbii ki, bir ananın doğma balası ki gəlsin, gözlənilmədən onu təbrik eləsin. Bu çox doğrudan da xoş bir gündür, xoş bir duyğudur. Ümumiyyətlə, mən bu günlər ərzində çox belə sevinclər yaşadım. Mənə xalqım, mənə dostlarım, ailəm, hər kəs mənə çox sevinclər, çox belə sürprizlər yaşatdı. Efirlər məni, mən bilirsiniz də, yəni dayı vurğulamaq istəmirəm. Mən çox ürəyim istəyən efirlərdə və çox ürəyim istəyən o verilişlərə getdim və bu gün də o verilişlərdən biridir. Və bu gün bax əyləşib orada, təbii ki, bura gəlməyəcək, görsənməyəcək, amma Amerikada yaşayır. Mənim bacım, dostum, sirdaşım,
inan ki, o gün kapı açılıp bir de görürüm evin içerisindedir. Yani təəccüb gözümə inanmadım. İnana bilərəm, yəni gələ bilər. Amma elə bir vəziyyətdə idi ki, yəni elə bir vəziyyət idi, o heç yerə gələ bilməzdi. Amma bilirsən... Belə sevən rəfiqələr, dostlar bəli, sağ olsun. Mən, Amerikadan bura, doğrudan ürək istəyəndə məsafələr yoxa çıxır sanki. Öpürəm səni, Frida. Var olasan, hər zaman yanımdasan. Uzaq ölkədə, uzaq bir okeanın o tərəfində yaşadığına baxmayaraq, hər zaman ürəklərimiz... yaxındır və Nəzrinimin də Nəzrinin istəyirəm bu yerdə gəlib, mən onun səsini eşitmək istəyirəm, bitti, balanın anaya təbrikini eşitmək istəyirəm, buyur. Kəsə salam. Dilara xanımla belə bir sürpriz hazırladıq sənin üçün. Təbrik eləyirəm mama yubileyini. Ürəkdən təbrik eləyirəm. Sənə uzun ömür, can sağlığı arzu edirəm. Hər zaman öz uğurlarınla bizi sevindirəsən, həmişə yanımızda olasan. Səni çox sevirəm. Allah səni xoşbəxt eləsin. Nəzrin mənim dostumdur da. Bəli, yəni ki, mən düşünürəm ki, hər bir valideyn öz evladının dostu olmalıdır. Bəli. Öz evladları ilə dost olmalıdır. Düzdür. Bizdə də ailədə belədir, mən evladlarımla dostam, amma ən çox... Mənim dostum, sirdaşım Nəzrindir. Nəzrindir. O balacadır da, yanındadır. Hər gün danışırsınız, söhbətləşirsiniz. Ümumiyyətlə, o atmosferi yaratmaq ki, bala ana ilə dost olsun da, bu doğrudan çox gözəl misajdır. Evladla ana, valideyn ümumiyyətlə dost olmalı, bacarmalıdır. Və ad günüdürsə, ad günüdürsə, ad günü hədiyələrsiz olmazsa, düzdür. Nəzrin, istəyirsən, ayaq üstə qalmayasan, əyləşəsən, bir hədiyələrin hansından başlayayım? Demək, Məlik xanım, sizə belə Elor çılçıraq mağazasından çox gözəl bir hədiyə var ki. Bilirlərək, təzə ev almışam. Ay, maşallah! Təzə eviniz də Elorla işıqlansın. Çılçıraqlarınız Elordan olsun. Xoşbəxt, şad, xürəm yaşayasınız içinizdə. Bu sizə Elordan hədiyə. Nəinki sizə, mənim qonaqlarıma da Elordan hədiyə. Buyurun. Ad günü olan bizim. Bəli, heç bir şey olmaz. Buyurun, Tevim müəllim. Çox sağ olun. Buyurun, Zakir müəllim. Sizə də Elordan gözəl hədiyə. Hər zaman çıraqlı olsun. Amin. İydə parfümdən Məlik xanım, sizin üçün özəl olaraq çox gözəl bir kolleksiyadan hədiyə. Fəhim əlim, sizin üçün də gözəl belə parfüm. Buyurun Zakir müəllim, sizin üçün İydədən gözəl hədiyə. Buyurun. Və sizə ax çiçəyimdən yetişdiriblər, deyəsən onu. Bəli, bəli. Deyiblər ki, bunu Məlik xanımın ən çox sevdiyi güldür. Ona görə bunu göndərmişik. Xrizantemadır bu. Bəli, bəli. Dedilər, artıq bilirlər ki, mən xrizantemanı çox sevirəm. Bəli, onlar dedilər ki, o bu gülü çox sevir. Onun görə sizin üçün belə özəl bir gül göndərdilər. Siz də sağ olun. Və o ad günü, nə ad günüdür ki, orada tort yoxdur. Elə olur ki, qeyri-adi. Siz heç nə demirəm. Hər şey qeyri-adi. Bəli, bir tort gəlsin, baxın, görün, hələ belə tort olub. Gəlsin tortumuz. Bir o qıza bax, xeyr. Bir o qıza bax, sən onun qavalına bax. Gəl bir keç bax, gör. Bir baxım, bir o qıza bax. Gör nələr yazıblar.
Doğum gününüz mübarək. Burada xarı bülbül, burada musiqi not işarəsi. Sonra bəli, xalça, əlində qaval. Peki onu kəsməyək. Tarkaman, qaval. Və bu gözəlliyi Nadias Patisserie şirkəti yaradıb. Nadias Patisserie şirkətinə sonsuz təşəkkürümü bildirirəm. Özəl günlərdə, xüsusi günlərdə müraciət eləyəcəyiniz ünvanda həqiqətən görün indi bu tortu adamın əli gəlmir, kəsir. Bura baxsan, bunu kəsmək istəyirsən tarkamandır. Bunu kəsmək istəyirsən butadır. Necə eləyə? Bir tədbir yerdən getdik. Belə. Bunu eləyə, bunu çıxardaq. Yox, o qalacaq, ona toxunmaq olmaz. Getdik. Bir daha doğum gününüz. Dostlar, qohumlar deyir. Ad günün mübarək. Hələ belə qəmdən zirə qalxan görməmişəm. Sağ olun. Mən bu yerdə icazənizlə təşəkkürlərim var. Bugünkü verilişin hazırlanmasında əziyyəti keçən insanlar var. Mən istəyirəm ki, bu studiyamızın belə qeyri-adi Mələxanımın doğum gününün şəninə bəzədilməsinə görə Pionya Art şirkətinə, xüsusilə Afaq xanıma sonsuz təşəkkürümü bildirirəm. Allah sizi var eləsin, yorulmayasınız. Özəl günləri, bax belə, bəli, belə gözəl, qeyri-adi. Qutarmasın. Amin. Allah sizdən bu həvəsi, bu enerjini almasın. Afaq xanım, çox sağ olun. Və daha sonra bizim digər sponsorlarımıza hamısına təşəkkür eləyirəm. Atəş Fəşanlığa, buradakı konfetilərə görə, Helium 28-ə, Nicat bəyə və xüsusilə Mələxanımın şəklinin belə böyüdülməsi, bura çatdırılması, quraşdırılmasına görə, bəli, Helium 28, Nicat bəyə xüsusi təşəkkürümü bildirirəm. Bugünkü belə çox qeyri-adi, maraqlı qeymimə görə, yenə həmişəki kimi Vəkilova Tiliyəyə xüsusi ilə də Gülə xanıma sonsuz təşəkkürlərim. Allah sizi var eləsin. Yaxşı ki, varımsınız. Hər zaman yanımda olun, var olun. Və makyajıma görə isə gözəllər gözəli Günaş Nura sonsuz təşəkkürlər. Saç düzümümə görə stiliş alıya xanıma təşəkkürlər. Üzərimdə gördüyünüz bu qızıl zinət əşyalarına görə isə Anar Jivileriyə sonsuz təşəkkürlər. City Center-də çalışır və demək istəyirəm ki, zərgərliyə marağı olanlar Anar bəyinə əlaqə saxlasınlar, çünki tələbələr yetişdirir. Belə, tüm hamıya təşəkkürlər, ən böyük təşəkkür sizə, Məlik xanım. Yaxşı ki, bizim sizin kimi bir sənətkarımız var və biz tamaşaçıların da boynuna düşür ki, sizə dəyər versinlər, sizə qiymət versinlər. Çünki siz bu xalq üçün, bizim üçün çox yuxusuz gecələr keçirmişsiniz. Allah əziyyətinizi yerdə qoymadı, sizi hamı sevir. Öfürəm, bağrıma basıram. Mən də bugünkü günə görə sənə təşəkkür eləyirəm ki, belə bir doğrudan enerjilə, məsuliyyətlə, sevgi ilə, ən əsası sevgi ilə sən bugünü, bax bu təntənəni mənə həsr eləmişsən. Ümumiyyətlə, sən bütün verilişlərini bu cür, yəni öz qonaqlarına çox böyük dəyər verirsən. Amma bugünkü günə də bir üstəgəl, belə bir yəzdə artığı ilə sən bugün çox... Can, çox sağ olun. Canı dildən hazırlaşmışsan.
Çok sağ ol. Mənim sənə böyük hörmətim var. Lap illər belə öncədən bizim dostluğumuz, bizim bir-birimizə hörmətimiz, sənin mənim sənətimə, özümə olan dəyərin illər öncədəndir. Mən onu həmişə qiymət verirəm. Yəni öz qəlbimdə, içimdə hər zaman sənin verilişlərinə də hər zaman özünə də çox böyük hörmətim olub. Amma bu gün də sən çox yaxşı qızsan, Dilara. Mən çox sadə dildə, ürəyimdən o qədər sözlə bir danışıram. Sən çox yaxşı qızsan, Dilara. Həqiqətən. Çox sağ olun. Təşəkkür edirəm. Allah sənin də balaları sağ olsun. Sağ ol. Çox sağ olun. Oqtay müəllim, Qurana and olsun ki, yəni Dilarədən yoxdur, onu biləsiniz. Allah o nəvənizin toyunu çox sağ ol. Amin. Nəsib eləsin görməyi. Bax, bundan artıq bu gözəl nə ola bilər? Hər şeyə çatmışıq. Hər şeyə çatmışıq. Bundan sonra Allah bizə nə qədər ömür verər, daha da nələrsə, bəxş eləyərsə, o da Allahın lütfü, min şükür. Bu qədər min şükür Allahın verdiyi ruzumuza, sağlamlığımıza, gözəlliyimizə, sevgiyə, xalqın sevgisinə, sənətdə olan uğurlarımıza, balalarımıza min şükür. Allah bax sizin də ailələrinizi qorusun. Amin. Yenə deyirəm. Allah bundan sonra da nə verərsə min şükür. Bəli, və gözəl ifanızla verilişimizi, ad günümüzü burada yekunlaşdırırıq, amma evdə davam edir. Azərbaycan.